Sağ hörmətli izləyicilər, xoş gördük. Bu gün mən sizə Time 2024 Test Bankından 3.2.6 qısnama buling mövzusunun izahına baxacam. E, deməli, toplamda 30 sual bizə təqdim olunub və e, gəlin vaxt itirmədən başlayaq. Birinci sualda uyğunluğu müəyyənləşdirməyimizi istəyir. Şifahi və yazılı formada şəxsi təkkir edib alsaatmaq verbal bulingdir. E, xoşu gəlməyən insanı davamlı incitmək məsələsi varsa, məqsədli bulingdir. Sosial media məsələsi girirsə ortalığa, bu kiber bulingdir. Bully buling prosesinə əyləncə kimi baxır, ə, zərəri nəzərə almırsa, bu da düşünülməmiş bulingdir. B D A C, yəni E variantımız düzgündür. 2-ci suala baxaq. Məktəbdə bir qrup şagird mütəmadi olaraq pəncərələrin küncəsində daşla sındırır. Burada mütəmadi olaraq bizim məqsədli bulingə apara bilər və eyni zamanda burada nə var? Pəncərələrin şüşəsindən daşlasındırsa, fiziki buling var, təmas var, zədələmək var. Ona görə C variantımız düzgündür. 3-ə baxaq. Buling hallarının yaşanmaması üçün verilənlərdən hansından istifadə məqsədə uyğun deyil? Mənəvi dəyər aşılamaq olar. Valideynlərlə ünsiyyət olar. Emosional intellekt formalaşdırmaq, valideynləri bulinglə bağlı məlumatlandırmaq düzgündür. Amma bulingə Mərhus qalan şəxsin dostu ilə danışmaq buling halının yaşanmaması üçün, yox, buling halını müəyyən etmək üçün mövcud olan bir məsələdir. Ona görə E variantımız yanlışdır. 4-cü sual. Yuxarı sinif şagirdi olan Samir sinif yoldaşı Xəqanənin köməyi ilə tez-tez aşağı sinif şagirdlərinin tənəffüs zamanı məktəb yeməkxanasından ona yemək almasına məcbur edirdi. Burda e, buling e, edən özü tərəfindən yox. 3-cü şəxs tərəfindən bunu icra etdirir. Ona görə də vasitəli buling özünü göstərir. Mütləq vasitəli bulingdə 3-cü şəxs tərəfindən sözün yadda saxlanılırsa, çünki zaten 2 dənə şəxs var, buling edən, bulingə məruz qalan və burada bir dənə də 3-cü şəxs başqasının əli, başqasının köməyi. Doğru fikri istəyir, doğrudan doğru, yanlışdan yalınır. Akademik göstəricisi yüksək olan şagird eyni fəndən istifadə etdiyi üçün digər sinif yoldaşları Dörd göz ləqəbi ilə çağırırdı. Sözlə olan buling təbii ki, verbal bulingdə və bir düzgündür. Pərid hər dərs Salehin parta yoldaşının köməyi ilə Salehin ləvazimatlarını gizlədir və hər dərs əşyalarını axtarmasına səbəb olurdu. Bu sosial buling deyil, bu e, deməli həm fiziki buling məsələsi var burada, həm də qəssadli <coughs> buling var, çünki başkasının köməyi ilə iki səptə Səvdə maddi vəziyyəti yaxşı olan bir qrup uşaq ehtiyac içində olan şagirdə gülürdülər. <coughs> Gülmək məqsəd məsxəriyə qoymaq varsa, bu sosial bulingdir. göstərəm. <coughs> Birdə burada bir qrup uşaq var. Ona görə üç yanlış da, yanlışın altında da biz bunu götürürük. Nazilə ünkarı təqlid edərək onun adından başqalarına təhdid xarakterli mesajlar yazırsa, bəli, bu kiber e, bulingdir, amma yalnız onun altında deyə götürə bilmərik. Cavabımız olur 1 3 C variantı. 6 Sabuha ev tapşırıqlarını ona köçürməyə vermədiyi üçün natiq e, natiqdən açıq çıxmaq fikrinə gəlir dadosu Natiq Səbuhuydan açıq çıxmaq qərarına gəlir. <coughs> Və bu andan etibarən natiqin dostu hər dəfə dəhlizdə Səbuhu ilə əlaqalıqda onu köbüt sözlərlə alçaldır. Birinci burada söz məsələsi var, verbal bulingi avtomatik götürürük. İkinci məsələ burada deməli natiqin dostu var, yəni natiq özü icra eləmir, dostu tərəfindən icra edilir. Ona görə vasitəli buling var. Birdə sırf mənim burada bir məqsədim var. Acıq çıxmaq fikrinə gəlmişəm və bunu icra etmişəm. Ona görə məqsədli bolingdə özünü göstərir. 279 C variantı. 7. <coughs> Sadiq təbiətcə utancaq və sakit şagirddir. Kitab oxumağa yoldaşları ilə üstün tuturdu. Buna görə də onun dostu Asiq idi. Tofiq hər dərsdə kitab qübəsi yazılmış kağız parçasını onun çantasına qoyurdu şəhə yazılıb fərqi yoxdur. Orda hər hansısa bir söz məsələsi girirsə ortalığa, bu təbii ki verbal bulingdir. Ona görə C variantımız düzgündür. 8. Müəllim tənəffüs zamanı şagirdlərdən birinin bəzi yoldaşları tərəfindən davamlı olaraq incidildiyini və ələ salındığını müşahidə etdi. Verilmiş situasiyada müəllimin hansı addımı daha doğru olar? Baxaq. İstimalə. Müəllim zorakılığa məruz qalan şagirdə yoldaşlarına qarşı eyni hərəkəti görməsini təfsirür. Bu təbii ki düzgün deyil. Bu bulingi daha da, yəni böyüdə bilər. Müəllim yaranmış ə, sosial halın sosial münasibətlərdə normal olduğunu düşünərək problemi öz-özünə həll ediləcəyini düşünür. Xeyr, bu da düzgün məsələ deyil. Müəllim tədbir Görməzdən öncə qısnamaya məruz qalan şagirdin ona müraciət etməsini gözləyir. Bu da oturub gözləsən bəlkə heç uşaq utandığından heçmənə müraciət eləməyəcək. Müəllim qıslama halını qarşı almaq üçün həmin sinifdə bəli, bulinqlə bağlı tədbir keçirə bilər, bulinqin e, neqativliyiindən danışa bilər. E, müəllim problemin həllini şagirdlərin özlərinə həvalə etməklə bu da düzgün bir məsələ deyil. 9-cu <coughs> suala baxaq. Nitgində qüsur olan şagirdin çantasına pältəy yazırıqsa, verbal bulinq. Yoldaşları ilə arasında konflikt ıı, baş verdikdə reaksiyanı əşyaları sındırmaq, təmas varsa fiziki buling. Löyvədə yoldaşının karikaturasını çəkir, siftdə gülüş obyektdənə çevirir, qeyriverbal buling. 1. B. B variantı. 10-cu suala baxaq. Sinif yoldaşları mütəmadi olaraq şagirdin karikaturasını şəkilləndirərək sosial şəbəkələrdə paylaşaraq buling edirlər. Sosial şəbəkə məsələsi varsa kiber buling. Və əslində burada məqsədli boling də var, çünki mütəmadi olaraq bunu icra edirlər. Və eyni zamanda burada nə var? E, karikatura olduğuna görə e, qeyri-verbal boling var. 2 4 D variantımız düzgün olacaq. 11. Verilən e, nəzəriyyələrdən daha çox hansılarının səhftə tətbiqi boling halını, boling halının qarşısına almaq üçün biz ne edə bilərik? Emosional intellekt formalaşdıra bilərik, e, amma burada emosional intellektin adını görmürəm. E, Bununla əlavə düşüncə tərzinə formalaşdırmaq olar və mənəvi inkişafı formalaşdırmaq olar. Bu iki nəzəriyyə, e, daha doğrusu üç nəzəriyyə emosional intellektə daxil olmaqla bulinkallığın qarşısını almağa kömək edən məsələlərdir. 12 Uyğunluq, doğrudan-doğru, yanlışdan yanlış özsəsəcək Buzqran strategiyalarının istifadə edilməsi şagirdlər arasında empatiyanın yaranmasına səbəb olur. Bəli, onlar bir-birlərini tanıyırlar və nəticədə bir-birləri arasında empatiya qura bilirlər. Emosional intellektin inkişaf etdirilməsi şagirdlərdə çətin şəraitlərdə baş verən hadisələri rasionall qiymətləndirmək, qiymətləndirərək düzgün reaksiya verməyə kömək eləyir. Bu da düzgün cümlədir. Səsirli valideynlərlə əməkdaşlıq həm bulingin müəyyənləşdirilməsində, bəli, həm də qarşısının alınmasında əsas strategiyada hər ikisində istifadə etmək var amma yanlışın altında da deyə təminik götürmürük. Bu rinqin qarşısına almaq üçün psixoloq məsləhətinin alınması şagirdlərin individuallığını nəzərə alaraq onlara kömək etməsini təmin edir. Bu da düzgün bir cümlədir, amma yanlışın altında da deyə seçə bilmirik. 4 Dörd cümlənin 4-ü də düz olduğuna görə biz 1-ikini götürürük. Düzgün olmayan cavabı bizdən istəyir 13-cü sualda. Məqsədli buling, bulinin qəsdən əzab vermək məqsədilə bəlli zorakılıq göstərməsidir. İnsanın bilmədən buliyə çevrilməsinə qeyri-fiziki buling yox, düşünülməmiş buling deyil. Tədris bulingi tədrisdə kömək etmək məqsədi ilə məqsədsiz formada bəlli şəxsin bulingə məruz qalmasıdır. Fiziki bulingə bulinin insana mütəmadi olaraq fiziki əziyyət verməsi bəli aid edilir. Vasitəli buling dedikdə Hadisənin buli tərəfindən yox, bəli, başqası tərəfindən həyata keçirildiyi nəzərdə tutulur. 14. Hansı situasiya buling hadsasının müəyyən edilməsinə xidmət etmir? Baxaq. E, müəllim davranışda qeyri-adi bir müşahidə etdir, şagirdin dostları ilə bu barədə söhbət eləyirsə, bu müəyyən eləyəcək. Şagirdləri üçün onların emosional vəziyyəti haqqında məlumatların da yer aldığı portfoliyo hazırlayırsam, bu da düzgündür. Müəllim sinif rəhbəri olduğu şagirdlərin valideynləri ilə davamlı əlaqə saxlayır. Valideynlə məsələ əlaqə məsələsi həm bulingin müəyyən elən, həm qarşısını alan üsuldur. Müəllim şagirdlərdə mənəvi dəyərləri aşılayır. Onlarda emosional zəkanın inkişafı üçün müxtəlif fəaliyyətlər edirsə, bu buling hadisəsini müəyyən eləmir. Onun qarşısını alan metoddur. Məktəb heyəti, müəllimlər, direktor və psixoloq qarşılıqlı əməkdaşlıq eləyirsə, konfidensiallığı qorumaqla lazım məsələləri müzakirə edirlərsə, bu da buling halının ə müəyyən etməyə kömək edən məsələdir. 15. Uyğunluğu müəyyən eləyək. Deməli baxaq. Şagirdlər ən hündür sinif yoldaşlarının e karikaturasını çəkirlər, qeyriverballıq var. Fırsətdən fürsət tapdıqsa digər şagirdlər də onu incitməyə sövq edirlər. Bu sosial və vasitəli yox. A, daha üzr istəyirəm, məsələ var. Digər şagirdləri də sövq eləyirik. Bu düzdür, 1. Ana övladının gülüş doğran şəkillərini sosial şəbəkələrdə daim paylaşır, e, kiberbulinq. Bu hal onun özünü narahat hiss etməsinə səbəb olduğunu ehtimal etmir. Bu da e, şey, düşünülməmiş bulinqdir. Buna görə bu səhvdir. Dərs zamanı müəllim şagirdin səhflərini digərlərə nümunə olaraq göstərir, tədris bulinqi. Eyni zamanda sinif yoldaşları onu axmaq çağırırlar. Bu da verbal buling, düzdür. Müəllim şagirdlərdən birinin davranışına görə bütün sinifi cəzalandırır. Buna görə də sinif yoldaşları onu heç bir fəaliyyətə daxil etmir. Bu da sosial buling. Cavabımız 1 3 A variantı olacaq. 16. Sinifdə buling halını müəyyən etmək üçün verilənlərdən hansından istifadə məqsədəuyğun deyil? ünsürün ifada təhlükəsiz mühit yaratmaq düzdür. Essay yazdırmaq düzdür. Mənəvi dəyər aşılamaq məsələsi isə e, bulingin qarşısını alır, müəyyən etmir. Ona görə C variantımız səhvdir. Anonim sorğu aparmaq düzdür, digər müəllimlərlə əməkdaşlıqda olmaq düzgündür. 17. Hər dəfə fiziki tərbiyə dərsinə basketbol oynamağı bacaran oğlanlar qruplaşaraq tərlandı oyundan kənarda tutur. Burada bir sosial buling var. Onu heç top ötürmür, görməzdən gəlirlər. Əgər bir uşağı <coughs> cəmiyyətdən uzaqlaşdırırıqsan, bu təbii ki, sosial buling hesab olunacaq. 18. Cədvəlnə əsasən uyğunluq, doğrudan doğru, yanlışdan yanlış. Şagirdlərin buling haqqında məlumatlandırılması mümkün qədər bu halın yaşanmasından bəli, əvvəl baş tutmalıdır bir göz gündür. Bulingin qarşısını almaq üçün psixoloq məsləhətinin alınması, bəli, şagidlərin individuallığını nəzərə alaraq onlara kömək etməni təmin edir. 2 düzgündür. Mənəvi dəyərlərin aşılanması bulingin qarşısını alması strategiyalarından biridir. 3 də düzgündür. Yanışının altında da götürə bilmirik. Şagidləri maarifləndirərkən ilk olaraq məktəbdə baş verən bulik hadisəsindən danışmaq daha məqsədə uyğundur. Bu əslində yanlışdır. Burada məqsədə uyğun deyil olmalı idi. Yəni əslində burada 4 yanlışdır və yanlışın altındadır deyə götürməli və burada düzgün cavabımız 1 2 4 olmalıdır. Cavab ə, ən uyğun B idi, amma 4-ü də bura qataq qataraq 19. Aşağıdakı fikirlərdən hansı yanlışdır? Tədris bulinqi tədrisə kömək etmək məqsədi ilə düşünülməmiş formada şəxsin bulinqə məruz qalmasıdır. Bu düzdür. Düşünülməmiş bulinqdə buli prosesə sadəcə əyləncə kimi baxır, qarşısındakı şəxsə vurduğu zərəri bəli, tam dərk etmir. Verbal bowlingin ən geniş yayılmış forması hərəkətlərlə edilən bowlingdir. Xeyr, verbal bowlingin ümumiyyətlə növü yoxdur. Verbal bowling özü qeyri-fiziki bowlingin növüdür. Ə, ona görə D variantı yanlışdır. Fiziki bulingə bulinin insana mütəmadi olaraq fiziki əziyyət verməsi aid edilir. D düzdür. Vasitəsiz buling bulinin bilavası özünün təcavüzüdür. Bu da düzgündür. 20. Sinifdə buling halını müəyyən etmək üçün tərtib olunan anonim sorğu vərəqəsində verilənlərdən hansı suallar daxil etmək məqsədə uyğundur? Anonim sorğuda daha çox bizə nəyi göstərməli? Güç faktoruna, yəni müddət faktoruna daha sonra disis çobudluq eləyirmi məsələsinə bir də provokasiya məsələsinə yəni buli bulinqə məruz qalan hər hansısa bir qızıqlandırıcı hərəkət eləyirmi bu məsələyə baxmalıyıq. Baxaq. Baş verən hadisələrdən valideynin xəbərdardırmı? Bu ümumiyyətlə düzgün bir beləcədir. Çox zaman belə olur ki, bulinqə məruz qalan valideynə bildirmir. O sənə qarşı baxın, müddət məsələsi. Testis çobudluq edirmi? götürürük. Onun e, belə etməsinə səbəb olaraq nəsə etmişəmmi? Üçü götürürük. Baxın, provokasiya məsələsi budur. Səncə sizin münasibət yaxşılığına doğru dəyişə bilərmi? Bu ehtiyac yoxdur. 2 3 21 <coughs> Müəllimin öz övladı sinifdə oxuyur və deyə həmin şagirdə heç vaxt öz aralarına almırlar. Onu qruplardan təzrid eləyirlərsə, təbii ki, bu sosial bölingdir, bayaqda dediyimiz kimi. 22-də bizdən uyğunluğu istəyir, yəni birbaşa-doğru, yanlışdan-yanlış. Bulingi yalnız məktəbdə deyil, üstənilən yerdə belə müşahidə etmək mümkündür. E Bullying insana gücülü psixi və ya fiziki travma verə biləcək, bəli, bibəyə malikdir, dağıdıcı təsirə malikdir. Məktəbdə baş verən bullying daha ciddi xarakter daşıyır, bəli. Adətən belə olur ki, məsələn, ə, məktəbdə yaşadığı bullying onun sonrakı həyatına da təsir elir və hətta deyək ki, böyüyür, neçə yaşına çatır, hələ də o travmadan çıxa bilmir. Bullyingin baş vermə səbəbləri bəli, müxtəlif ola bilər. 4 cümlənin dördündə düzgün olduğuna görə biz 1, 2, C variantını götürürük. 23. İpsuday sen şagirdlə doğru sol əllə yazdığına görə müəllim tərəfindən təste sağ əllə yazılmağa məcbur edilirlər. Bu təbii ki, burada tədris bulinqi var. E, və <coughs> hətta müəllim bəzən sol əlindən istifadə etməməsi üçün sol əlini bağlayırdı və fiziki bulinq var təbii ki. Deməli, tədris və fiziki bulinq E variantımız düzgün olacaq. 24. Uyğunluğu müəyyənləşdirər. Bulinqin məqsədinə görə bulinqin növləri Məqsədli və məqsədsiz, davranışa görə fiziki və qeyri-fiziki, birbaşa doyal olayın təsirinə görə vəsitəsiz və vasitəli. Təbii ki, C B A, yəni C variantımız düzgün olacaq. 21 şagird test test yanında əyləşən sinif yoldaşının çantasına, kitablarına və sair əşyalarını gizlədirsə, təbii ki, burada fiziki buling var. Və bu onun üçün əyləncə xarakteri daşıyırsa, ə, düşünülməmiş bulinq var. 3A, B variantı. 26. Ə, müəllim sinifdə ə, bir şagirdin digərinə qarşı bir qədər verbal kobudluq göstərdiyini müşahidə edir. Bunun bulinqalı olduğunu dəqiqləşdirmək üçün ilk növbədə nə etməlidir? Nəyə, nəyə fikir verməlidir? Güc fərqi ilə şagirdin ə, davamlı təkrar olub-olmamasına. Yəni ən çox anonim sorğularda da istifadə olunan metodlar budur. Ona görə 2 4. E, digər şagidlərlə münasibət mənim bulinq olmağıma səbəb olmur. Yəni ola bilər ki, mən sadəcə bir nəfərə qıcıq olaram və ona qarşı münasibətim mənfi olar, yerdəkilərə qarşı yaxşı olar. Yəni ona görə 3-ü götürmürük. Akademik nailiyyət e, yaxşı olan biri də bulinq edə bilər. Ailə vəziyyəti də ehtiyac yoxdur. 2 4. Arifün Aydanla xoşu gəlmədiyi üçün Ol haqqında şayələr yayır. Şayə yaymaq varsa sosial bulingdir. E, Həm aidandan uzaq gəsir, onunla dostluq etmək istəmir və burada bir məqsəd var, məqsədli bulingdir. Çünki xoşum gəlmədiyinə görə bunu eləyirəm. Ona görə 3B C variantımız düzgün olacaq. 28. 6-cı sinif şagirdi olan Səlim artıq çəkisinə görə digər yaşıdlarından fərqlənirdi. Sevinin bir qrup uşaqları fürsət tapan kimi Səlimin xarici görünüşünü lağ etmək məqsədilə onun hərəkətlərini təqlid edirdilər. Təqlid məsələsi varsa, e, yəni danışıq yoxdur, sadəcə təqlid ediriksə, bu qeyriverbal bullyingdir. Doğru fikri seçək. Buliyə qarşı aqressiyanı göstərmək olmaz. Ə, şagirdlərə hər dərs bulinqlə bağlı videolar göstərilməsi məqsədəuyğun deyil. Hər dərs yox, ehtiyac yarandığı zaman, zərurət yarandığı zaman biz bunu edə bilərik. Bulinq baş verdiyi zaman ilk öncə tərəflərin bəlli sakitləşməsi təmin etmək lazımdır. Çünki əks halda daha da bıçığılana, alovlana bilər. Müzakirəyə başlayanda məktəbdə baş verən bulinq hadisəsinin təsviri ilə başlanılmamalıdır. Şagirdləri buling haqqında məlumatlandırarkən birinci neqativ nəticələrdən yox, pozitivlərdən danışmaq lazımdır. Yəni müsbət e, başlamaq lazımdır. Və keçiləcük ümumiyyətlə birinci buling hadisəsinin təsviri ilə başlanılmalıdır məsələyə. Bel 30-cu sual. Müəllim psixoloji cəhətdən zəif uşağı yoldaşları qarşısında müxtəlif sözlərlə ələ salır, futbol komandasına daxil etmir. Sözlərlə ələ saldığına görə təbii ki, burada verbal buling özünü göstərəcək. Bu arada mobinq nədir? Mobinq da bulingdən eynilik təşkil edir. Sadəcə buling fərdi şəkildə olur, yəni tək-tək. Mobinq isə qrup şəklində olan bullyingdir. Yəni fərq sadəcə incə fərqdurundan ibarətdir. Bu da oldu sizin bullying mövzusu ilə bağlı 30 sualınızın izahı. Ümid edirəm ki, hər birisi sizin üçün aydın oldu. İzlədiyinizə görə hər birinizə təşəkkür edirəm və ə, kanala abunə olmağı, videonu like etməyi, şərh yazmağı unutmursunuz. Hər birinizə imkanlı uğurlar arzulayıram. Sağ olun, hələlik.